Koyuma düşsün gözüne dərd qəmdən yaş anamın. Dən düşməyəydi qarə saçlarına şaş anamın. Keçərdim ömrümdən, verərdim mən öz canımı. Qoyaram yollarına, üzülməsin baş anam. Nə qədər sağda anam, dərdi qəmi mənim olsun. Olaram dərdlərinə, qəminə sirdaş anam. Baxıram gözlərinə, kədərlə hicran bürüyüb. Düşübdü yadına hər gün kimi qardaş anamın. Rüstəm, bil qocalıbdır, daha yoxdur taqəti. Verməyim can toxuna, ayaqlarına daş anamın. Thank you.